Əziz izləyicilər, bugün daha bir uğurlu nəticəni sizinlə paylaşacağıq. Orxan bizə müraciət edəndə orta ağır səviyyəli müəyyəbədən əziyyət çəkildi. Dünən ekzamen nəzər əməliyyatı icra etdikdən sonra hal-hazırda görməsi 100%-in üzərindədir. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Orxan. Uzun müddətdir uzaq görməklə bağlı problem yaşayırdım. İnternetdə Gülşən doktorun uğurlu əməliyyatlarını gördüm və mən də əlaqə saxladım. Gəldim, görüşdük və müayənədən sonra mənə əməliyyat məsləhət göründü. Əməliyyat olundum, indi görməmdə 100%-lik nəticə var, məmnunam. Hər şey çox xoş keçdi, yəni ağrısız oldu. Sizin də görməklə bağlı problemləriniz varsa, Gülşən doktorla əlaqə saxlamağınızı tövsiyə edirəm. Çox məmnunam hər şeydən.